Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan təqaüdçülər arasında şahmat turniri keçirilir. Yarışda respublikanın bütün bölgələrindən iştirakçılar mübarizə aparır. Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan təqaüdçülər arasında şahmat turniri davam edir. Dövlət Sosial Müdafiə Fondunun təşkilatçılığı ilə keçirilən yarışda Respublikanın bütün bölgələrindən olan pensiya və müavinət alan şəxslər iştirak edir. Yarışda mübarizə aparmaq üçün 1500-ə yaxın iştirakçı qeydiyyatdan keçib. Turnirin yarı final mərhələsində bölgə yarışlarında fərqlənən 25 həvəskar şahmatçı çıxış edir. Biz bu turnirin reallaşması üçün bölgələrdə seçim turları apardıq. Seçim mərhələsi həyata keçildi. Ölkənin bütün rayonlarından və şəhərlərindən qeydiyyatda olan pensiyaçılarımızın böyük əksəriyyəti, dediyimiz kimi 1500-ə yaxın pensiyaçı qeydiyyatdan keçdi və bu turnirdə iştirak elədi. Belə yarışların təşkilində əsas məqsəd təqaüdçülərin asudə vaxtlarının səmərəli təşkilidir. Yarış çox maraqlı, gərgin mübarizə şəraitində keçir və hələlik nəticə məlum deyil. Region üzrə nəticə göstərdiyimizə görə bu yarışa qatıldıq. Ümid varıq ki, yaxşı nəticə ilə qayıdarıq. Bu il Heydər Əliyev ilidir və bu il münasibəti ilə il boyu müxtəlif tədbirlər keçiriləcək və bu tədbirlər içərisində də şahmat yarışları da keçirilir və bunlar hamısı etaplarla keçirilir. Hazırda biz Bakı şəhərindəyik, yarım final oyunu oynayırıq. Qeyd edək ki, yarışın final mərhələsi mayın 1-də keçiriləcək. Bugün futbolcular Azərbaycan